Hoş gördük, daha bir həftənin düz ortasındayıq və çərşənbənin nöqtələrini qoymaq vaxtıdır. Mən və o, sosial şəbəkə fəalı influencer demagog birlikdə bu məsələlərdən danışacaq. İşıqlanan Qarabağ, ilk su elektrik stansiyasının işə salınması hansı mətləblərdən xəbər verir? Sevinci kədərləndirənlər, Osman qızını hədələyən kim ola bilər? Siz sabahları məni fiziki məhv edərsiniz. Sarkisin yana-yana dedikləri, Ermənistanın keçmiş prezidentinin açıqladığı detallardan hansı nəticələr çıxır? Bu həftə Prezident İlham Əliyevin azad edilmiş rayonlarımıza növbəti səfəri zamanı Laçın rayonunun Güləbirt kəndində yeni su elektrik stansiyasının açılması bir neçə cəhətdən simvolik sayıla bilər. Əvvəla Laçının işğaldan azad olunmasından heç 2 ay keçməyib, amma orada artıq su elektrik stansiyası işə salınır. Qarabağa işıq gəlir. Bu azad edilmiş ərazilərdə quruculuq işlərinin hansı sürətlə gedəcəyinə bir işarə kimi də qəbul edilə bilər. İkincisi, ermənilər şələkülələrini toplayıb Laçından rədd olmaları üçün onlara verilmiş vaxtdan həm də dağıdıcılıq üçün istifadə edərək Güləbirtdəki elektrik stansiyasını sökmüşdülər. Amma indi həmin stansiyanın yerində yenisi daha effektiv və daha gözəli qurulub. Bu da sanki bir rəmzi cavabdır ki, ermənilərin dağıtdıqları hər şey bax beləcə daha yaxşı şəkildə qurulacaq. Necə deyərlər, pislik Əzrailə qalacaq. Üçüncüsü, bu azad edilmiş torpaqlarımızda yaşıl energetikanın qurulması istiqamətində birinci addımıydı. 120 megavat Xudafərin və Qızqalası stansiyalarından biz alacağıq bir neçə ildən sonra. 120 megavat Kəlbəcər və Laçın rayonlarında su elektrik stansiyalarından alacağıq. Bu, 240 megavat generasiya gücü deməkdir və bunun üstünlüyü odur ki, bu su elektrik stansiyalarıdır və enerjinin maya dəyəri çox aşağıdır. Bununla paralel olaraq artıq göstəriş vermişəm ki, bütün bizim digər azad edilmiş torpaqlarda bərpa olunan enerji növlərinin müəyyən edilməsi və yerlərin müəyyən edilməsi prosesinə start verilsin. Belə bir göstəriş verildi və bugün Zəngilan rayonunda birinci pilot ağıllı kənd layihəsi də məhz bərpa olunan enerji ilə təchiz ediləcəkdir. Yəni, ağıllı kəndlər bərpa olunan mənbələrdən alınan ekoloji təmiz enerji, Qarabağda sanki Azərbaycanın gələcəyi qurulacaq. Biz gələcəyin Azərbaycan modelini öncə orada yaradıb, sonra ölkənin digər rayonlarında tətbiq edəcəyik. Ermənilər Qarabağı Azərbaycanın keçmişindən silmək istəyirdilər, əvəzində o bizim həm də gələcəyimizə çevrilir. Söhbət təkcə iqtisadiyyatdan, energetikadan da getmir. Ağıllı kənd, ağıllı şəhər bu istər istəməz həm də idarəçilikdə tam şəffaflıq, yüksək effektivlik deməkdir. Yəni, ölkənin digər ərazilərində, məsələn, korrupsiya ilə mübarizə aparılaraq kökü kəsilirsə, Qarabağda birbaşa elə sıfırdan hər cür mənfi hallardan xali idarəçiliyi qurulacaq. Ölkənin başqa yerlərində kəndin və kəndlinin problemləri həll edilirsə, Qarabağda o problemlər əvvəlcədən olmayacaqlar. Qarabağ Azərbaycanın təkcə iqtisadi deyil, siyasi, ictimai, hətta texnoloji inkişafının da driverinə çevriləcək. Hər bir ölkə qarşısına milli proyektə çevrilən böyük hədəflər qoymalı və bütün xalq o hədəfə doğru can atmalıdır. Belə böyük hədəflərə doğru getmək ölkəni toparlayır, inkişaf elətdirir, gələcəyə aparır. Hazırda cənab prezident Qarabağın yenidən qurulmasını Azərbaycan üçün bir növ milli proyektə çevirir. Yaxın 10 ildə bütün Güney Qafqazın siyasi, iqtisadi, hətta texnoloji landşaftından kəskin fərqlənən bir vahə yaradılacaq Qarabağda və o bütövlükdə Azərbaycanın inkişafına yeni impulslar verəcək. Həm siyasi, iqtisadi, həm də bir idarəçilik möcüzəsi olacaq bu. Bu torpağı gərək ki, becərəsin. O birisi odur ki, torpağı yağlardan qoruyasan. Əgər torpağı əkib becərmədin, qorumağa dəyməz. Torpağı qoruya bilmədin, əkib becərməyə dəyməz. 100 min hektar bugünə qədər suvarılmayan torpaqlara su verilsin. Və beləliklə 6-7 rayonun kənd təsərrüfatı sahəsi daha sürətlə inkişaf edəcək, məhsuldarlıq artacaq, fermerlər, kəndçilər daha çox pul qazanacaqlar. Bu ilin əkin sezonuna, əkin mövsümünə haradasa 20-25 min hektarda əkin işləri aparılacaq.
Yani biz vaxt itirmədən kənd təsərrüfatını dirçəldəcəyik. Məqsədlər də onlara çatmaq üçün atılması planlaşdırılan addımlar da yetərincə böyükdür, amma qarşıda belə böyük hədəflər ola-ola təəssüf ki, əngəl olmağa, Azərbaycanın təkərinə ağac soxmağa çalışanlar da var. Həm də məhz buna görə dövlət başçısı hər dəfə Qarabağdan danışanda tarixə ekskurs etməyi vacib sayır. Laçın rayonunu satanlar, Şuşanı satanlar eyni adamlardır. Mən bunu demişəm, bir də demək istəyirəm ki, Azərbaycan xalqı bunu bilsin və heç vaxt unutmasın. AKÇ müsavat, mənfur cütlüyü bu torpaqları düşmənə satıb, hakimiyyətə gəlmək üçün. O vaxt Bakıda mitinglər təşkil edirdilər, çaxnaşma təşkil edirdilər, hakimiyyəti yıxmaq üçün, hakimiyyətə gəlmək üçün istənilən satqınlığa hazır idilər və bu satqınlığı elədilər. Şuşanı boşaltdılar. Halbuki onların nəzarəti altında qüvvələr var idi. Şuşa faktiki olaraq ermənilər ona girəndə boş idi. Şuşanı heç kim müdafiə eləmirdi. Ondan sonra Laçın rayonunu da satdılar. Və ondan sonra heç bir ay keçməmiş hakimiyyətə gəldilər. Bax, mənə bir məsələ çatmır da. Müharibə vaxtı necə də hamı bir idi, nə müxalifət iqtidarı tənqid edirdi, nə də əksinə. Aha. Milli birlik vardı. Olmaz ki, yenə də elə olsun. Milli birlik də dəmir yumruq kimi yerində də əslində və olacaq da. Amma hörmətli influencerimizin bu sözlərinə sosial şəbəkədə tez-tez rast gəlindiyi üçün gəlin bir məsələni dəqiqləşdirək. Cənab Ali Başkomandan 44 günlük müharibə zamanı hansı kursu yürüdürdüsə yenə də heç nə dəyişməyib. Sadəcə, Şuşanı və Laçını satan həmin o adamlar və onların davamçıları həmin günlərdə özlərinə xas hiləgərliklə sakit dayanmışdılar. İndi isə sanki o vaxt sakit dayanmalarının da əvəzini çıxmaq istəyirlər. Azərbaycanın qələbəsinə kölgə salmaq və Qarabağın gələcəyi ilə bağlı ziyanlı fikirləri cəmiyyətə yaymaq üçün hər variant əlatırlar. Bu işin ancaq birinci tərəfidir və ikinci tərəfinə keçməzdən qabaq gəlin həmin dəstənin öndə gedəni Əli Kərimlidən niyə belə etdiklərini soruşaq. İndi o bizimlə Skype bağlantısında olmalıdır. Əli bəy, internetiniz düzəlib deyəsən? Yox, düzəlməyib. Azərbaycan hökuməti məni blokadada saxlamaqda davam edir. Bəs bütün günü ora bura müsahibələr verirsiniz, paylaşımlar edirsiniz axı. Sağ olsun Elon Musk. Mən Starlink internetinə qoşulmuşam. Aydındır, aydındır. İnanırıq. Əli bəy, vətən müharibəsi gedəndə niyə hakimiyyəti tənqid etmirdiniz? Amma indi təzdən başlamışsınız, özü də daha aqressiv, daha haqsız, hətta deyərdim ki, biraz həyasız arqumentlərlə. Sən bizi axmaq sayırsan, o vaxt biz hakimiyyətə söz desək, cəmaat bizi linç edərdi. Ona görə də belə bir taktika seçmişdik ki, qoy müvəqqəti dəstək verək, insanların gözündə konstruktiv vətənpərvər imici qazanaq. Əgər ciddi bir qələbə qazanılmasa, bütün məsuliyyəti iqtidarın üstünə yıxıb özümüz hücuma keçəcəkdik. Yox, əgər qazanılsa, həmin qələbəni gözdən salmağa çalışacaqdıq. Yəni, bizim üçün hər şey plan üzrə gedir. Sizin əshabələriniz Qarabağla bağlı çox fantastik, eyni zamanda ziyanlı, yalan məlumatlar yayırlar. Məqsədiniz nədir? Biz illər boyu bu hakimiyyət Qarabağı satıb demişik. Bu, əlimizdəki əsas kart olub. Bəs indi nə deməliyik? Məqsədimiz odur ki, Azərbaycan hökumətinin qələbə qazanmadığı görüntüsünü yaratmaqla həmin kartdan hələ bir müddət də istifadə edək. Bəs bundan sonra nə edəcəksiniz? Sonra da baxarıq da, yəqin nəsə tapılar. Təşəkkür edirəm Əli bəy. Xahiş edirəm, hələ ki xəttə qalın, birazdan sizə tamam ayrı bir mövzuda başqa bir sualım olacaq. Qaydaq cənab prezidentin niyə hər dəfə tarix dərsi keçməyi lazım bilməsinə? Birinci məsələ bax buydu. Həmin qrup yenə də köhnə Qarabağ siyasi kartını oyunda saxlamağa çalışır. Buna görə onların kim olduqlarını və Qarabağın işğalında oynadıqları rolu hər zaman tez-tez xatırlatmaq lazımdır. Çünki onlar o zaman bizi müharibədə məğlubiyyətə uğratdıqları kimi indi də Qarabağın ətrafında gedən informasiya müharibəsində Azərbaycanı düşmənə uduzdurmaq üçün çalışırlar. İkincisi və digər vacib tərəf, məğlubiyyət və işğal faktı varsa, onun məsuliyyətini kimsə daşımalıdır. Birinci Qarabağ məğlubiyyətinin günahı kimdə idi? Bütövlüyü də Azərbaycan xalqında mı? Canını vətəni üçün fəda eləyən 20 minə yaxın insanda mı? Döyüşmək istəsə də öz rəhbərliyinin güdaza verib məğlubiyyətə məhkum elədiyi
əskərlərdə mi? O müharibədəki məğlubiyyətə görə daşınmalı olan xəcalət damğasını ya bunu haqq edənlərin alnına vurmaq lazımdır, ya da bütün xalq daşımalıdır. Azərbaycan xalqı onu düşmənin qarşısında xəcil eləyənlərin layiq olduğu damğanı kimlərinsə əvəzinə öz alnında daşımalı deyil. Ona görə də cənab prezident hər dəfə o damğanı layiq olduğu yerə vurur. Qoy, hər kəs bilsin ki, 1-ci Qarabağ müharibəsində ermənilər Azərbaycan xalqını məğlub eləməmişdilər, edə də bilməzdilər. Vətən müharibəsi göstərdi ki, düzgün idarəçilik olarsa, Azərbaycan oğulları düşməni ən qısa vaxtda əzib məhv eləməyə qadirdi. 1-ci Qarabağ müharibəsində Azərbaycan xalqı erməni xalqına yox, Azərbaycan əskəri erməni əskərinə yox, məhz Azərbaycan hakimiyyəti Ermənistan hakimiyyətinə uduzmuşdu. Elə isə qoy haqq etdikləri məğlub damğasında özləri daşısınlar. Yaxşı, bunları başa düşdük. Haqlısan. Amma məsələn, o kollektiv Paşinyan kimi sözlər nəyə lazım idi, hə? Əslində, xeyli maraqlı paralellər tapmaq olar o ikisinin arasında. Hər ikisinin öz ölkəsini uduzdurması azmış kimi, heç biri uduzduğunu boynuna alıb məsuliyyətini daşmaq da istəmir. Paşinyan uduzub, amma hakimiyyətdən getməmək üçün dirənib. Bunlar isə uduzduqları halda siyasətdən getmək istəmirlər və hətta qalibləri ittiham etməyə özlərində sifət də tapırlar. Digər oxşarlıqlar da az deyil. Bu həftə anti-Azərbaycan düşərgəsində maraqlı bir qalmaqal oldu. Şəbəkənin xüsusi təyinatlı gəlini Sevinc Osman qızı gözlənilmədən təxminən bir saatlıq yayımını özünə qarşı hücumlardan danışmağa həsr etdi. Ən maraqlısı odur ki, söhbət hakimiyyətdən yox, elə müxalifət düşərgəsindən olan hücumlardan gedir. 5 dəfə çağırırsan, 6-cı dəfə sən başqa kimisi qonaq çağırırsan və bu qonaq qalxıb deyir ki, bilirsən, mən səni çökdürəcəm, sən bu qonağı çağırdın, deməli sən ya hökumətə işləyirsən, sən satqınsın, sən xain, mən səni çökdürəcəm. Mən əslində o ifadəni eşidəndə, mən əlbəttə ki, etik səbəblərdən özünüz görürsünüz ki, çox şey demirəm, amma həqiqətən o tüklərim biz-biz oldu, bilirsiniz, o çökdürəcəm sözü, yəni... Baba, bunlar nə yerlər, nə içirlər? Yəni, mən əgər başqa bir siyasi qüvvəni dəvət edirəmsə müsahibəmə, verilişimə, yaxud danışdırıramsa, doğrudan mı sən məni yaxud başqa bir kanalı çöktürməyə qalxacaqsan? Yəni, bu nə təfəkkürdür belə? Əvvəla, necə çöktürəcəksən və ikincisi, nəyə görə çöktürəcəksən? Təəssüf ki, Sevinç xanım ad çəkmir, amma gəlin söhbəti nədən, kimdən getdiyini aydınlaşdırmağa çalışaq. Deməli, onun kanalında çox tez-tez qonaq olan bir nəfər var. Günlərin birində Sevinç Osman qızı həmin o bir nəfərin xoşuna gəlməyən digər şəxsi efirinə çıxarıb. Nəticədə həmin o bir nəfər Sevinç xanıma möhkəm hədə qorxu gələrək nələrsə deyib, o cümlədən də əlavə eləyib ki, səni çöktürəcəyik. Və məhz bu çöktürəcəyi sözü Osman qızına çox pis təsir edib. Maraqlıdır. Bu kim ola? Və Sevinci necə çöktürə bilər? Bir bloger kimi mənim özümə də maraqlıdır ki, YouTuberi necə çöktürmək olar? Prosesləri izləyən hər kəs gözəl bilir ki, Osman qızı kanalına ən çox çıxan şəxs Əli Kərimlidir. Və yaxud son vaxtlara qədər Əli Kərimli idi. Hətta pişi yaskıranda da Osman qızı Əli Kərimlidən bununla bağlı siyasi şərh alırdı. O da özünə xas əda ilə boynunu yuxarı dartıb ciddi-ciddi politoloqluq eləyirdi. Məsələn, baxırıq Osman qızının kanalına, bir həftə əvvəl orada Əli Kərimlinin 3 videosunu görür, amma bu həftə heç nə yoxdur. Əvəzində onun gözünün düşmənləri Mir Mahmud Mirəlioğlu ilə Əli Əliyev var, özü də ikisi də birdən. Yəni, böyük ehtimalla söhbət məhz elə Əli Kərimlidən gedir. Vacib məqam, səni çöktürəcək hədəsidir. Osman qızı özünə xas hiləgərliyi ilə sanki söhbətin nədən getdiyini anlamadığını göstərməyə çalışır. Əslində isə söhbət heç də onun kanalına çıxmamaqdan getmir. Əli Kərimli demək istəyib ki, səni maliyyə mənbələrindən məhrum eləyərik. Çünki Sevinc Osman qızına maliyyə ayıran dairələrə Əli Kərimlinin də çıxışı var və öz rəyini çatdırmaq imkanı mövcuddur. Məhz bu hadisədən sonra Osman qızının öz videosunda patreon.com saytındakı iana səhifəsinin ünvanını yerləşdirməsi təsadüfü deyil. Amma hər kəs bilir ki, patreon ianələrinə arxalanaraq Amerikada yaşamaq da mümkün olan şey deyil. Elə deyilmi, Sevinç xanım? Görək, rabitə alınıbsa, ümid eləyirəm, cavab verər. Vüsal bəy, deyəsən, siz Sherlock Holmes haqqında çox oxumuşsuz axı. Təsirindən çıxa bilmirsiniz. Çox oxuduğum üçün məsləhət görə bilərəm ki, özünüzü Irene Adler kimi təsəvvür etməyin, Sevinç xanım. Siz o deyilsiniz.
Oxu atıb yayı gizlətmək nəyə lazımdır? Bəlkə elə açıq deyəsiniz, sizi hədələyən o müxalifətçi kimdir? Açıq desəm, körpüləri tam yandırmış olacam axı. Nə olsun ki, nədən qorxursunuz? Başqa müxalifətçilər də var da, onları efirinizə çıxardarsınız. Başqalarının mənim maliyyələşməyimə təsir göstərmək imkanları yoxdur axı, amma onun var. Siz həmin videoda mətləbə keçməmişdən qabaq uzun-uzadı Əli Kərimlini tərifləyirsiniz. Onun cəsur bir müxalifətçi elan eləyirsiniz. Amma bir qədər hazırlıqlı insanların başa düşməsi çətin deyil ki, əslində bu trükdür. Siz sadəcə şübhələri ondan yayındırmağa çalışmışsınız. Elə deyilmi? Mənə ümumiyyətlə çatmır ki, bu məsələ sizi niyə maraqlandırır? O bilər, mən bilərəm. Mesaj kimə ünvanlanıbsa, ümid edirəm ki, lazım olan yerə çatıb. Açıq desək, geniş mənada bu məni o qədər də maraqlandırmır. Sadəcə burada çox maraqlı bir məqam həqiqətən var. Həmin şəxs hər kimdirsə, radikal müxalifətin tanınmış simalarından biridir. Sizin yayımlara çox tez-tez qatılaraq hakimiyyəti avtoritar olmaqda, insan haqlarını, demokratiyanı və ən əsası söz azadlığını boğmaqda ittiham eləyir. Amma halbuki həmin şəxsin özünün söz azadlığına münasibətinin necə olduğu haqda mən susuram, buyurun onunla eyni düşərgəni bölüşəndən eşidin. Siz sabah hakimiyyətdə olanda sizin dəyənəkləriniz olacaq, çevik alay polisiniz olacaq, sizin həbsxananınız olacaq, sizin o sifariş yerinə edirən məhkəmələrin onda siz mənə nə edəcəksiniz? Siz onda məni yox eləyəcəksiniz ki, fiziki, ya indi mənəvi düşünürsünüz. İndi bugün mənim patronlarımı məndən ayırmağa çalışırsınız. Hər cür mənə qara yaxma yaxırsınız, screenshotlar paylaşırsınız, öz adamlarınızı göndərirsiniz kanala ki, gedin söyün da. Siz sabahları məni fiziki məhv edərsiniz. Buyurun, az qala hər gün hakimiyyəti söz azadlığını pozmaqda, boğmaqda ittiham eləyən şəxsin əsl mahiyyəti və bunu hələ öz əqidədaşlarına qarşı belə eləyirlərsə, onda gör, bunlarla eyni əqidəni bölüşməyənlərin başına nə oynaçarlar? Əli bəy, buradasınızsa, bəlkə bu deyilənlərə şərh verəsiniz. Müxalifətdə ola-ola azad mediyaya belə təzyiq eləyirsinizsə, əlinizə hakimiyyət düşsə mediya ilə necə davranarsınız? Atasını yandıraram. Mənə tənqid edənin iki başı dörd böyrək olmalıdır. Bəli, elə öz əqidədaşlarının dediklərindən aydın olur ki, bu insanların əlinə hər hansı bir formada iqtidar keçsə, onda Azərbaycanın fəlakətləri başlayacaq. Həm də məhz bu səbəbdən. Qarabağın işğal tarixçəsini hər dəfə təkrarlamaq lazımdır ki, qəhrəmanlar unudulmadığı kimi, qəhrəmanlar da unudulmasınlar. Ermənistanın keçmiş prezidenti Serj Sarkisyanın Arm News kanalına verdiyi müsahibə hazırda orada gündəmin əsas mövzularından biridir. Əvvəla onun Paşinyanın adını bir dəfə də olsun çəkməyərək sadəcə kapitulyant sözündən istifadə etməsi maraqlı detaldır. Bəli, Sarkisyanın hakimiyyətini devirmiş şəxsə nifrət etməsi normaldır, amma məhz kapitulyant sözü təsdiqləyir ki, kimin nə deməsindən, necə yozmasından asılı olmayaraq, müharibə həqiqətən də Ermənistanın kapitulyasiyası ilə yekunlaşıb. İkincisi, Sarkisyan münaqişənin həlli tarixçəsindən danışanda bəlli olur ki, Azərbaycan hakimiyyəti Qarabağı hər hansı bir formada bizdən qopara biləcək bütün variantlara həmişə qətiyyətlə yox deyib. Hətta danışıqların dalana dirəndiyi məqamlarda belə Qarabağın hər hansı formada müstəqilliyi yaxud orada referendumun keçirilməsi kimi variantlarla razılaşmayıb. 2014-cü ildə cəbhə xəttində fəallıq vardı. Onda ATƏT-in həmsədri olan ölkələrdən birinin rəhbəri məndən soruşdu ki, Qarabağ məsələsini bir dəfəlik həll etmək istəyirəmmi? Dedim hə və iki variant təklif etdim. Birinci variant Laçın dəhlizi saxlanılmaqla 7 rayon Azərbaycana qaytarılır, əvəzində Qarabağın müstəqilliyi tanınır. İkinci variant 5 rayon Azərbaycana qaytarılır və Bakı Qarabağda referendum keçirilməsinə razılaşır. Amma Azərbaycan tərəfi heç bir variantı qəbul etmədi. Başa düşmək çətin deyil ki, Minsk qrupunun bu təklifi Sarkisyana verən həmsədr ölkəsinin rəhbəri kim ola bilərdi? Güman ki, o Azərbaycanı da bu iki variantdan birinə razı salmağa az çalışmayıb, amma Azərbaycan hakimiyyəti iradə və qətiyyət göstərərək heç bir təzyiqin qabağında geri çəkilməyib. Bunu əgər Azərbaycanın ən qatı düşməni də etiraf eləyirsə, ölkə daxilində Qarabağın taleyini bəhanə gətirərək hakimiyyəti ittiham eləyənlərin mahiyyətcə kim olduğuna özünüz qərar verin. Hələ formal olaraq məğlub sayıldığımız dövrlərdə Qarabağla bağlı belə qətiyyət və iradə göstərən hakimiyyət sözsüz ki, qalib olandan sonra heç bir güzəştə getməz. Siz isə manipulyasiya cəhdlərini boşa çıxarmaq üçün hər zaman möhkəm olun.